Ki belə deyək də, bu məsələlərdə heç bir prosesdə rolu ola biləcək təsisat, tərəf, qrup öz məsuliyyətini kənara çəkməməlidir. Məsuliyyətdən daha doğrusu öz yaxasını kənara çəkməməlidir. O cümlədən də müxalif siyasi partiyalar və bu siyasi partiyalardan biri də olaraq Ümid Partiyası. Mən bir şey bildirmək istəyirəm ki, təəssüflər olsun ki, müxalifətin fərqi yoxdur, Ümid Partiyası olsun, digər siyasi təşkilatlar olsun. Hətta mən sizi inandırırım ki, bu məsələlərdə vətəndaş cəmiyyəti fəalları daha aktivdir. Təəssüflər olsun ki, Azərbaycan cəmiyyətinin bu kimi çağırışlara reaksiyası sıfırdır. Yəni, bax, problem, yenə deyirəm, ictimai fəallardan, siyasi institutlarda deyil. Onların çağırışına vətəndaşların reaksiyası sıfırdır və bu sıfır reaksiyada hakimiyyətin daxili siyasətdə həmən o dediyimiz özünə sərf eləyən qərarların qəbul etməsinə gətir çıxardır. Tamamilə doğru qeyd edirsiniz ki, bu günlərin məmurların villalarından istəyir su təminatı olsun, istəyir elektrik təminatı olsun, qaz təminatı olsun, digər kommunal xərclərin ödənilməsi baxımından olsun, daha çox dövlət büdcəsinə zərər vurur. Hansı ki, onlar daha çox o yığımı həyata keçirlərsə, elə həmin o haqqında bəhs elədiniz, debitor borclar yaranmaz. Nəinki sadə vətəndaşların bir çaynik, bir vedrə sudan artıq istifadə eləməsi və yaxud iki telefon şarjı qədər elektrik enerjisindən istifadə eləməsi və ya qazdan istifadə eləməsi. Çünki onun bəlli bir limiti var, limiti keçirdikdən sonra da xüsusilə qazla bağlı. Ödənişin qiyməti də bağlaşır və bu vətəndaşa, sadə vətəndaşa sərf eləmir ki, ehtiyac olmadıqsa ondan daha çox istifadə eləsin. Elektrik enerjisi ilə də bağlı indi elə bir yeni abonentlik sistemi qurublar ki, pulu ödəmədən elektrik enerjisi ilə sadə vətəndaş istifadə edə bilmir. Amma o villalarda bu sistem yoxdur. Olsaydı, onda həmən o debitor borc yığılıb qalmazdı. Heç elə Rüfət Quliyevin özü danışmazdı. Əgər o həqiqətən ona toxunan olsaydı, heç onun özü də danışmazdı ki, biz bunun qarşısını ala bilməyəcəyik, su bahalaşacaq. Su bahalaşdısa, deməli, kənd təsərrüfatı məhsulları bahalaşacaq, dəmir bahalaşacaq. Su elə bir, belə deyək də, həyatı tələbat olan məhsuldur ki, onun bahalaşması bütün növ xidmətlərin və istehsalın maya dəyərində oturacaq. Süni şəkildə saxlayırlar, amma yenə də bahalaşma var. İnflasiya görünür, göz görəsi və inflasiyada deyilənə o həmin iclasda inflasiya məsələsinə toxunublar ki, artmaqdadır digər ölkələrlə müqayisədə Azərbaycanda artır. Artır qoymayın, imkan verməyin. Mən ümumiyyətlə bu mövzuya da toxunmaq istəyirəm, Talib bəy. Bizdə ümumiyyətlə iş yerləri açıldı deyə hesabatlar verilir. Filan yerdə filan müəssisə açıldı, zavod açıldı, açırıq, rəsmi qaydada görsədirik. Amma bir müddət sonra məlum olur ki, həmin zavod, həmin fabrik işləmir, fəaliyyət görsətmir. Bir çox hallarda belə olur. Və yaxud da fəaliyyətini dayandırıb, çünki rentabilli deyildi. Məsələn, elə bir məsələlər olur. Ümumiyyətlə, biz 30 ildir müstəqilliyimizi qazanmışıq. Biz hansı, o necə deyərlər, iqtisadiyyat sahəsində hansı belə uğurlu nailiyyətlər əldə etmişik qeyri-neft sektorunu nəzərdə tuturam? Neft sektoru bəllidir, sərmayələr qoyulub, necə deyərlər, əvəzində neft də çıxır, qaz da çıxır, satırlar da. Mən o bölümü ümumiyyətlə kənarlaşdıram. Amma qeyri-neft sektorunda bizə hansı uğurlar əldə olunub 30 il müddətində? Mələt xanım, mən dərdim ki, Xural televiziyasının da tərəfsiz, obyektiv izləyicilər tərəfindən daha çox rəğbətlə qarşılınması, o cümlədən Ümid Partiyasının da yenə də Ümid Partiyasına qarşı bir mənalı, qərəzli və yaxud aponent mövqeyi olmayan sadə vətəndaşdan, hələ mən öz tərəfdarlarımızı nəzərdə tutmuram, rəğbətini formalaşdıran əsas cəhət odur ki, biz ağa ağ, qaraya qara deməyə xoşluyuruq. Qeyd edirsiniz ki, iqtisadiyyatda belə hallar baş verir. Bugün dünyada ən çox yeni şirkətlər yaranması, mövcud şirkətlərin iflas etməsi dünyanın bir nömrəli iqtisadiyyatına malik olan Amerika Birləşmiş Ştatlarındadır. Bu, həyatın özü qədər, yəni o deyir, təbii təkamül prosesidir. Bir tərəfdən yeni insanlar doğulduğu kimi, bir tərəfdən yaşlaşıb insanlar məhv olduğu kimi iqtisadiyyatın da belə bir özünə məxsus qaynaq uyğunluğu var. Amma buradakı problem ondan ibarətdir ki, Azərbaycanda hələ də təsirlər olsun ki, azad rəqabətli bir iqtisadi sfera yoxdur. Normaldır, təkcə Azərbaycan deyil, dünyanın
Mən deyərdim ki, bir 20'nin üzərində, bəlkə də daha çox ölkəsi var ki, onların iqtisadiyyatı Azərbaycan kimi bir mənalı neft və ya qazdan, və ya Azərbaycanda olduğu kimi həm neft və qazdan asılı vəziyyətdədir. Yəni, iqtisadiyyatın hər hansısa bir sahəsi daha prioritetli ölkə büdcəsinin formalaşması, strateji ehtiyatların formalaşmasında həmən təbii sərvətlərin istismarı, istehsalı daha aparıcı yer tutur. Amma iqtisadiyyatımızın şaxələnməsində bu kimi problemlərin yaranması, mən deyərdim ki, o sağlam rəqabətin formalaşmamasından irəli gəlir. Çünki sağlam rəqabət mühiti yaradılmış olsa Azərbaycanda, hər bir vətəndaşa bərabər imkanlar yaradılmış olsa, bu problem bu qədər də dərin olmaz. Amma iqtisadiyyatın həm də belə bir özünün qanuna uyğunluğu var ki, bir tərəfdən yeni məsələlər yaranır, bir tərəfdən məsələlər iflas edir. Müəyyən mənada tanıdığımız orta səviyyəli şirkətlər var ki, bazarda ikinci, üçüncü sektora daxil olurlar. O sektordan, yeni qoşulduqlar sektordan birində gəl bunların biznes planları mənfəət verirsə, digərində onlar ziyan etdiklərinə görə həmən sahədəki fəaliyyətlərini dayandırırlar. Yəni, bu bir tərəfdən başa düşülən də obyektivdir, amma burada problemli tərəf ondan ibarətdir ki, Azərbaycanda rəqabətə davamlı iqtisadiyyatın formalaşmasının özündə problem var ki, o da həmən qeyd elədiyimiz məsələlərdən qaynaqlanır. Yəni, məmur oliqarxiyasının, məmur iqtisadiyyatının ölkədə hələ də aparıcı mövqədə olması azad sahibkarlığın inkişaf etməsində problem yaradır. Və çox maraqlıdır ki, məsələn, iqtisadiyyat da bir zəncirvari, o necə deyərlər, reaksiyalar deyirlər, kimyədə, zəncirvari mexanizm üzrə hərəkət edir. Biz nə edirik? Biz, məsələn, hər hansı bir zavodu, fabrika açırıq və deyirik ki, bu rentabilli olmadı. Çindən məhsulları gətirmək daha ucuz başa gəlir, nəinki ölkənin daxilində bunu istehsal eləmək. Amma fikirləşmirik ki, bu ola bilər bir müddət, həqiqətən də rentabilli olmasın. Amma mexanizm işə düşəndən sonra istər istəməz ölkənin daxilində istehsal olunan məhsul kənardan gətirilən məhsuldan ucuz olur, deyilmi? Biz nə edirik? Biz onun qarşısını aldıq, süni sürətdə aldıq, sahibkarlıq qarşısını aldı, gömrük aldı, vergilər nazirliyi aldı, bacardıqları qədər, o rüsumlara, o dövlət büdcəsinə filan qədər faiz qaytardıq, geriyə qoyduq deyə bir dövlət başçısından afərin sözünə görəmi bu qədər, necə deyərlər, iqtisadiyyatı darmadağın elədilər? Və o qədər gömrük rüsumunu çox qoyurlar ki, məsələn, kimsə avadanlıq gətirir də, bu Azərbaycana gəlir bu avadanlıq, iş yerləri açılacaq, hər hansı bir kiçik sahibkarlığın əsası qoyulacaq, deyilmi? Gömrük rüsumu o qiymətədir ki, bu adam elə gömrükdəcə iflas eləyir. O heç ölkəyə gəlib çıxmır. Nəyə görə? Monopoliya var. Heç kəs özünə ayırt etdiyi, indi deyirlər ki, özəl klinikalar fəaliyyət görsədir. Biz çox gözəl bilirik ki, o özəl klinikalar, məsələn, kimlərə aiddir? Məsələn, hansı avadanlıq gəlirsə, gömrük elə rüsum qoyur ki, o gəlib heç klinikaya özünün yaratdığı, şəxsin yaratdığı klinikaya çatmamış, artıq böyük klinikalarda sifariş gəlir ki, ona elə qiymət qoyun ki, o gəlib məndən rəqabətə girməsin, burada rəqabət mühiti yaranmasın, mən qazanım. Bugün MRT deyilən bir şey var, gedirsən əvvəllər 70 manat idi, indi qaldırıblar 150 manata tanışdıqla. Niyə? Aparat həmin aparatdır. Həkimlər həmin həkimlərdir. Yağı getmir, suyu getmir. Bu artım nəyə dəlalət eləyir? Rəqabət mühitinin olmaması. Yəni, bu bilir ki, ancaq 3-4 xəstəxanada MRT aparatı var və o qədər də havalı olublar ki, həkimlər danışmaq mümkün deyil onlardan. Məsələn, deyir ki, mən bu qiymətə qoyuram, bu qiymətə olacaq. Ola bilər, onlar da vergi ödəyirlər, nəsə eləyirlər. O qədər zəncirvari, necə deyərlər, xəstəlik yayılıbdır ki, elə bir xəstəlik mühiti yaranıb ki, siz, əsasən, mən sözü nəyə gətirmək istəyirəm? Suyu qaldırmaqla, kommunal xərcləri qaldırmaqla deyil, məhz iqtisadiyyatın bu sahəsini inkişaf etdirməklə dövlət büdcəsinə vəsait daxil olmalıdır. Tutaq ki, insanların cibindən 5-3 manat götürməklə deyil, böyük müəssisələrin o yaranması üçün mümkün şəraiti yaratmaq lazımdır ki, o müəssisələr yaransın, işləsin, rentabilli olsun, heç bir monopoliyanın təsiri altına düşməsin, azad rəqabət olsun və o zaman dövlət büdcəsinə daha artıq vəsait daxil olacaq. Nəinki indi?
Tamamilə doğru deyirsiniz Məlik xanım. Mən xüsusilə də səhiyyə ilə bağlı olan məsələyə istəyirəm ki, biraz geniş üzərində dayanaq. Mən bundan öncəki efirlərimizin birində də elə səhiyyə mövzusunda danışmışdıq və onda da bildirmişdim ki, Azərbaycanın ən bərbat və ən strateji sahələrindən biri olub, amma ən bərbat vəziyyətdə olan səhiyyə sektorudur. Səhiyyə sektorudur ki, bugün Azərbaycanda səhiyyə cavabdeyi 3 qurum var. Və o üst qurumun hansının səlahiyyəti harda başlayır, harda bitir məlum deyil. Tibbi sığorta, təbib və səhiyyə nazirliyi. Və bu günlərim Azərbaycanda, Azərbaycan vətəndaşının sağlamlığının itirilməsi, başqa sözlə ifadə eləsə, Azərbaycan vətəndaşının fəlakəti, faciəsi üzərində səhiyyə biznesi çiçəklənir. Həmən o dediyiniz qiymətlərlə. Durmadan o yağışdan sonra göbələk ifadəsi var. Bakıda demək olar ki, artıq mini marketlərin yerini mini klinikalar tutub. Bəli, bəli. Bu qədər xəstəxanaların çoxaldığı bir vaxtda ölkədə xəstələrin sayı ondan iki dəfə artıq çoxalır. Sən sanki bir poligonuq tarifi. Belə istəyirsiniz, adamı düşünməyə vadar edir. Mən burada o konspiroloji nəzəriyyələrə istəməzdim ki, varaq. Burada yenə deyirəm, problemin kökü ondan irəli gəlir ki, çox vacib, strateji olan sahəyə, vahid dövlət siyasətinin olması əvəzinə bu sahəyə zaten 3 qurum var və hər 3 qurumunun hansının sarayda harda başlayır, harda bitirir de tam aydın deyil. Tam aydın. Deyin ki vətəndaş üçün, fəal vətəndaşlar üçün. Heç bu strukturların özü yer gələndə birinin sarayının hardan başlayıb, harda bitməsini fərqində deyirlər ki, tam rəhbərlik səviyyəsində, onların işçilər səviyyəsində demirəm ki, nə baş versin. Bugün gelirsiniz dövlət xəstəxanaları soxunda bir tərəfdən yazılıb qoyub ki, icbari tibbi sığorta. Bununla bağlı müraciət edir vətəndaşlar ki, bəs mən icbari tibbi sığortadan yararlanmaq istəyirəm. Hə, həmin aparatlardan keçmək bizdə yoxdur, gedin özələ. Özələ gedirsiniz. Özələ gedirsiniz. Özəl deyir ki, o sığorta bizə şamil deyil, dövlətə şamildir. Dövlətə gedirsiniz. Dövlət deyir ki, bizdə o aparat yoxdur. Siz gedin onu özələ. Yəni, çox maraqlıdır ki, məsələn, bu qədər, 30 il müddətində bu qədər pullar gəldi Azərbaycana. Nə üçün dövlət, necə deyirlər, xəstəxanalarında o avadanlıqlar yoxdur? Əgər bu ölkəyə gəlirsə, dövlət özü də maraqlı olmalıdır da, deyilmi? Lap tutaq ki, kimsə şəxsi klinikasına gətirir. Əslində, sağlam düşünəndə belə maraqlı bir ortaya, necə deyirlər, faktlar çıxır. Nə üçün dövlət maraqlı deyil ki, o avadanlıqları öz xəstəxanasında yerləşdirsin? Yox, dövlət öz xəstəxanasında yerləşdirsində maraqlı deyil deyəndə, bax, bəzi Bakı şəhərində xüsusən, belə deyək, o xəstəxanalar var ki, orada çox bahalı avadanlıqlar da var. Belə bir şeylər də var. Amma təəssüflər olsun ki, o avadanlıqlar kütləvi xəstəxanalarda deyil. Tutalım ki, Respublikan xəstəxana deyir də, orada var, Mərkəzi Klinik xəstəxana deyir, orada var, başqa bir nazirlərin qospitalları deyirlər, orada o avadanlıqlardan var. Sadəcə, mən yenə deyirəm, bu məsələdə, təbii ki, bu işdə, belə deyək də, məsul tərəf hakimiyyətin özüdür. Hakimiyyət səhiyyə siyasətini bir-birindən, alaşıq-dolaşıq vəziyyətdə olan üst qurumdan deyil, bir qurumun, necə ki, başqa sahələrdə olur nazirliyi, nazirliyin tabiliyində, bugün Azərbaycanın İqtisadiyyat Nazirliyini ikinci Nazirlər Kabineti adlandırırlar. O elə də olsun Səhiyyə Nazirliyi, təbib də ona tabi olsun, izbari sığorta da ona tabi olsun, vətəndaşlarının sağlamlığının təminatında duracaq digər aidiyyatı, alt strukturlar, əgər bizim ölkədə bu təcrübə yoxsa, qabaqsıl inkişaf eləmiş ölkələrdən o təcrübə də öyrənilib, yenə də nazirliyin tabirində olsun ki, bir mərkəzdən idarə olunsun. Bunlar müxtəlif dövlət qurumları tərəfindən tənzimlənəndə istər-istəməz bu kimi anlaşılmazlıqlar yaranır. Hətta biz şahid oluruq ki, bəzən elə Azərbaycan özündə də bir neçə qurumun bir istiqamətdə fəaliyyəti zərbəti yarananda orada onun fəaliyyətinin əlaqələndirilməsi üçün əlavə bir müvəqqətimi və yaxud üst qurumlara bir koordinasiya mərkəzi formalaşdırılır. Amma bugün bu üst qurumun fəaliyyətinin koordinasiya olunması ilə bağlı şəxsən məndə belə bir məlumat yoxdur ki, bunların fəaliyyətini harada tənzimlənir və necə belə deyək, biri digərinin fəaliyyətinə müdaxilə etmədən öz vəzifə səlahiyyətlərini icra edir. Yəni bu baxımdan
Mən sizinlə razıyam, yəni verilmiş sual və özünüzün şəhri baxımından da ki, bu günlərim Azərbaycanda vətəndaşların sağlamlığı ilə bağlı dövlət aidiyyatı istiqamət üzrə siyasəti daha doğru düzgün həyata keçirmiş olsaydı, daha çox vətəndaş da qazana bilərdi və istər özəl sektor olsun, istər dövlət sektoru bu sahədəki fəaliyyəti daha məhsuldar olardı, daha qənaətbəxş olardı, nəinki hazır ki, bu acınacaqlı durum. Bunun qarşısını almaq mümkündür mü? Əlbəttə ki, mümkündür. Mümkündür və... Mən bilirəm ki, Ümid Partiyası hər dəfə, necə deyərlər, bir çox məsələlərdə özün konsepsiyası olur, yəni hazırlanır, hansı mərhələdən sonra hansı mərhələ olmalıdır və dəfələrlə bu barədə də söhbət eləmişik. Amma hökumət yenə deyirəm, maraqlı deyil bunları dinləməyə. Elə bir təəssürat yaranır ki, sanki özləri yaradıblar bu mühiti bir biznes obyekti kimi. Azərbaycana mən həmişə deyirəm, sanki elə adamlar var ki, Azərbaycana MMC kimi baxırlar. Yəni, onun strukturu dağıtmaq üçün müddət lazımdır mı, vaxt lazımdır mı, bilirsiniz, nədən başlamaq Məlad xanım, lazımdır? Belə deyək, bir gün Azərbaycan səhiyyəsində olan ümumi vəziyyət, mən deməzdim ki, hakimiyyətin bütövlükdə yanaşmasını özündə etiva edir. Burada dediyimiz kimi bu sahəyə baxan üst qurumun yaranması istər-istəməz hər üst qurumda kim yaradı bu qurumları? Qeyd elədikdə hakimiyyət özü yaradı. Yəni hakimiyyət yox, burada başqa incə məqamlar nədir mənim şəxsi qənaətimə görə əsaslandırma gedir. O əzəndə yaxşı adlandırdığımız dünya təcrübəsi ilə bağlı ki, tutalım ki, İnkişaf eləmiş olan ölkədə suğorta xidməti bu kimi problemlərin öhdəsindən gəlir. Bu qərarlar əsaslandırılır, təqdim olunur və bundan bağlı siyasi hüquqi qərar qəbul olunur ki, Azərbaycanda da tibbi suğorta qəbul olunsun. Və sonra məlum olur ki, bir başqa ölkədə başqa bir model var ki, bu da Azərbaycandakı təbib modelinə uyğun gəlir. Bu qərarda əsaslandırır və bu qərarda hüquqi siyasi iradə ilə özünü tamamlayır, təbib yaradılır. Bir başqa ölkələrdə deyilir ki, yox, elə dünyanın bütün inkişaf eləmiş ölkələrində Səhiyyə Nazirliyi institutu var. Bu nazirlik vasitəsilə dövlətin səhiyyə sağlamlıq siyasəti həyata keçirir və bu nazirlikdə olduğu kimi yerində qalır. Və bunların arasında o səlahiyyət bölgüsü ilə bağlı təbii ki, dövlət başçısı belə deyək də bütün sahələrdə son qərarı verəcək şəxsdir. Amma heç bir halda mən inanmıram ki, kimsə iddia eləsin ki, mən hər sahənin əsas biləndəriyəm, hər şeyi mən hamdan yaxşı biləm. Və məsələ belə düşüncə olmasın deyin, Amerika Birləşmiş Ştatları kimi ölkədə bir prezidentin 5 sahə üzrə müşavirləri olur. Yəni o sahədə onun məsləhət vericiləri, ondan həmən sahənin siyasətin formalaşmasında iştirak edən alt qrup komandası müəyyənləşir hökumətdən əlavə olaraq. Və bu günlərində bu sahədə iş başında olan tərəflərin biraz da qeyd elədiyimiz ki, bu hakimiyyətin özünün o məmur marağından irəli gələn hərəkətlərini etməsi gətirir ona çıxardır ki, bu sahədə nə qədər də qabaqcıl dünya təcrübəsindən istifadə olunmaqiyyət olunsa da, son nəticədə o Azərbaycan reallığında gözlənən effekti vermir. Və bunun baş verməsi üçün elə efirimizdən də istifadə edərək, mən özüm də siyasi partiya funksiyonu olaraq çalış etmək istəyirəm ki, hakimiyyətdir ki, Azərbaycan səhiyyəsindəki hazır ki, bu acınacaqlı durumla bağlı yekdil bir mövqeyin formalaşması zərurətdir, vacibdir. Çünki yenə təkrar qeyd edirəm ki, Azərbaycanda bu qədər tibb ocaqlarının sayı artması ilə paralel həndəsi silsilədə Azərbaycan vətəndaşlarının sağlıq problemi artır. Hansı ki, hər bir dövlətin təkcə o dövlətin suverenliyi konstitusiyada təsbit olunur, həm də xalqın rifah halı, xalqın sağlam həyat yaşaması konstitusiyanın bütün iqtidarlarının üzərinə qoyulmuş bir nömrəli vəzifədir. Biz də əvvəllər